Bərdə rayonu ərazisində yerləşən Ağdam 1 saylı köçkün tam orta məktəbində şagirdlər hər gün Azərbaycanın dövlət himnini oxuyur, vətənpərvərlik mövzusunda səslənən mahnıları dinləyirlər. Sonra zəng çalınır və şagirdlər siniflərə daxil olurlar. Burada himn oxumamaq günah sayılır. Vətəni sevməmək günah sayılır. Və uşaqların bilirsiniz ki, hərbi vətənpərvərlik tərbiyəsi diqqət mərkəzindədir. Keçirilən bütün dərslərdə şagirdlərə ayrı-ayrı fənlərin incəlikləri öyrədilməklə yanaşı vətənpərvərlik mövzusu da aşılanır. Erməni qəsbkarlarının Azərbaycan xalqının başına gətirdikləri müsibətlərdən danışılır, torpaqlarımızın 20%-nin işğal altında olduğu vurğulanır. Biz o torpaqlarda gəzməsək, görməsək də, lakin məktəbimiz və müəllimlərimiz bizə o haqda məlumatlar verirlər. Bizim təsəvvürümüzdə biz o torpaqları gəzmiş və gedib gəzmiş kimi oluruq. İndi bu məktəblilər bu vaxta dək həsrətində olduqları dədə-baba yurduna gedəcəkləri günü gözləyirlər. Əyninə əskər paltarını geyinib, vətən torpaqlarının azadlığı uğrunda döyüşə atılmağa hazırdırlar. Mən özüm də böyüyəndə Azərbaycan hərbi qoşunlarına xidmət etmək üçün səbirsizlə gözləyirəm ki, inşallah yəqin ki, Qarabağı tezliklə güclü ordumuzla ala bilərik. Şagirdlər həm də deyirlər ki, ermənilərin nəinki işğal altındakı torpaqlardan çıxarılmalı olduğunu, həm də onların yalanlarının bütün dünyada ifşa edilməsinin vacibliyini yaxşı anlayırlar. Qabil Babayev, Daşqın Abdullayev, Ziya İsmayılov, Bərdə.